Bugün Xətai rayonundakı Heydər Parkında Şuşa Laçın Cəbrayıl rayonlarından olan gənclərin həqiqi hərbi xidmətə yola salınması mərasimi keçirilib. Mərasimdə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yüksək rütbəli zabitləri, müvafiq rayonların icra hakimiyyətlərinin başçıları və nümayəndələri, ictimaiyyətin təmsilçiləri, Qarabağ müharibəsi veteranları, çağırışçıların valideynləri iştirak ediblər. Əvvəlcə iştirakçılar parkda ümummilli lider Heydərevin abidəsi önünə gül dəstələri qoyublar. Sonra Azərbaycanın dövlət himni səsləndirilib, ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çağırışçılara uğurlar arzulayan Şuşa rayon icra hakimiyyətinin başçısı, Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması ictimai birliyin sədri Bayram Səfərov, gənclərin vətənin layiqli, fədakar müdafiəçisi olacaqlarına, ordu quruculuğu sayəsində Heydər Əliyev ideyalarına, eləcə də Prezident Ali Başkomandan İlham Əliyevin milli ordumuzun daim möhkəmlənməsi üçün göstərdiyi diqqət və qayğıya əməli işləri, nümunəvi xidmətləri ilə cavab verəcəklərinə əminliyini bildirib. Bizim Azərbaycan gənclərinin hazırçı vətənpərvərlik ruhunda bunların olması əvvəlki illərdən son 15-20 ildə dəyişiklik var. Xüsusən də bu 2016-cı ilin aprel döyüşlərindən sonra bu lap belə qabarıq göstərildi ki, Azərbaycan gəncliyi torpaqlarımızı düşmən tapdağından azad etməkdən ötəri hazırdır. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəis müavini general-mayor Novruzəli Orucov gəncləri hərbi xidmətə yola düşmələri münasibəti ilə təbrik edərək, sürətlə inkişaf edən ölkəmizdə ordu quruculuğunda qazanılan uğurlardan danışıb. Bildirib ki, ordu quruculuğu sayəsində aparılan davamlı işlər nəticəsində bugün Azərbaycan Silahlı Qüvvələri bütün göstəricilərinə görə regionun ən qüdrətli ordusuna çevrilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Şuşa rayon bölməsinin rəisi polkovnik leytenant Anar Əliyev, Azərbaycan-Əfqanistan müharibəsi veteranları ictimai birliyin sədri Məhəmməd Vəliyev, tərxis olmuş hərbiçilərin gəncləri maarifləndirmə ictimai birliyin sədri Emin Həsənli də çağırışçılara vətənin layiqli əsgəri olmağı, torpaqlarımızın keşiyində ayıq-sayıq dayanmağı, ölkəmizin ərazi bütövlüyünü möhkəm qorumağı, hərbi işinin sirlərinə mükəmməl yerlənməyi tövsiyə ediblər. Sonra gənclər Azərbaycan bayrağının altından keçərək onlar üçün ayrılmış xüsusi avtobuslarla hərbi hissələrə yola salınıblar. Ceyhun Rasimoğlu, Orxan Elxanlı, Səs TV.